İnvest Akademiyaya xoş gəlmisiniz. Sizinlə mən Fərid Əbdülzadə. Maliyyə bazarında çoxlu sayda investisiya alətləri var. Onların hər birisinin həm güclü, həm zəif tərəfləri olur. Biz bu alətləri tam təhlil edib sizə lazım olan formada təqdim edəcəyik. Siz isə artıq qərar verəcəksiniz. Bu investisiya növü sizin risk dərəcəsinə uyğun gəlirmi, yoxsa yox? İnsan nə isə düzgün etməsini öyrətmək üçün sadəcə səhv qərarların nəticələrini göstərmək kifayət edir. Misal üçün, yolu yalnız yaşıl işığa keçmək deməkdənsə, qırmızı işığa keçəndə səni avtomobil vura bilər demək daha effektiv sayılır. Söhbət pullardan düşdüyü zaman biz eyni metoddan istifadə edəcəyik. Çünki hətta ipotetik olunmuş maddi itkilər bizim beynimizi daha diqqətli və ehtiyatlı olmasına gətirəcək. Məhz bu səbəbdən biz başlayan investorlar tərəfindən edilən 12 ən çox səhvi cəmləyib sizə təqdim edirik. Təhlükəsizlik yastığının investisiyası. Gəlin ilk öncə təhlükəsizlik yastığının nə olduğunu sizə izah edək. Bu sizin aylıq minimal xərclərinizin 6 qatıdır, hansıları ki siz tez bir şəkildə əldə edə bilərsiniz. Misal üçün, nəqd və ya bank depozitində saxlanılan. Necə deyərlər, biz ölçü bilmədiyimizi idarə edə bilmərik. Məhz bu səbəbdən siz öz xərclərinizin hesabını aparmalısınız. Əks halda onu hesablaya bilməyəcəksiniz. Maliyyə situasiyasını dəyişmək üçün ortalama yarım il kifayət edir. Məhz buna görə biz həmin məbləği 6-ya vururuq. Bu minimum 3, maksimum 12 ay ola bilər. Təhlükəsizlik yastığı nəyə lazımdır? Birincisi, əgər siz işinizdə bir problem yaşansa, tələm-tələsik yenisini axtarsanız, qarşınıza ilk düşəni seçəcəksiniz. Amma ehtiyat vəsaitiniz varsa, sizin vaxtınızda çox olacaq və siz rahat axtarış edib istədiyiniz işi tapa biləcəksiniz. İkincisi, əgər siz bütün pullarınızı investisiya etmişsiniz və sizə təcili olaraq pul lazım olsa, məcbur olub əlinizdəki aktivləri tez satıb itkilərlə qarşılaşasınız və ya yüksək faizlə kredit götürəsiniz. Məhz bu səbəblərə investisiyanı təhlükəsizlik yastığına istifadə etmək olmaz. Nəyə və nə qədər investisiya etməyi bilməmək? Təhlükəsizlik yastığı ilə məsələ həll olunduqdan sonra yeni başlayan investorlar səbirsizliklə birinci addımını gözləyirlər və cəlbedici təklif görən kimi əlində olan bütün vəsaiti oraya sərmayə edirlər. İnvestisiya uğursuz olduğu halda, bəli, belə də olur. Amma tam məyus olur və investisiya ömürlük imtina edir. Burada sual yaranır. Yaxşı Fərid, biz anladıq. O zaman bəs nə etməliyik? Diversifikasiya üçün çoxlu strategiyalar var. Mən sizinlə ən əsasını bölüşəcəyəm. Bu strategiyanı mən 30-70 adlandırıram. Təhlükəsizlik yastığı istisna olmaqla sizin bütün kapitalınızı 100% hesab edirik. Sonra sizin hal-hazırdakı yaşınızı götürürük. Misal üçün 30. Deməli, ümumi kapitalınızın 30%-ni seyf alətlərinə investisiya edirik. Misal üçün daşınmaz əmlak, bank depoziti, yəni burada gəlirə yox, məhz təhlükəsizliyə fokuslanırıq. Qalan 70% isə risk etmək olar və artıq gəlirli alətlərə nəzərdən keçirə bilərik. Bax, sizin yaşınız 70 olduqda isə hər şeyi tam əksini edəcəksiniz. Çünki kapitalı dirçəltmək üçün kifayət qədər güc və enerjiniz artıq olmayacaq. İlk növbədə gəlirə fokuslanmaq. Məhz bu səbəbdən bəzi piramidalar, kriptovalyutalar və sair şübhəli layihələr təcrübəsiz investorların pullarını əllərindən alırlar. O zaman nəyə ilk növbədə fokuslanmaq lazımdır? İdarə etmə, itki riskləri, gəlir qazanmamaq riski, likvidlik, başlanğıc məbləğ və yalnız sonda gəlir. Pasiv ilə aktivin fərqini bilməmək. Aktiv sizin cibinizə pul gətirir. Pasiv isə sizin cibinizdən pulları aparır.
Yəni siz özünüzə avtomobil, saat və ya ev aldıqda passiv əldə edirsiniz. Çünki onlara pul xərcləyirsiniz və heç bir gəlir əldə etmirsiniz. Amma siz ev və ya avtomobil alıb onu kiraya verirsinizsə, bu artıq aktiv sayılır. Çünki bu sizə aylıq gəlir gətirir. Burada əsas səhv yeni başlamış investorun özü üçün avtomobil, saat, ev aldıqda onları aktiv hesaba etməsidir. Və bir məqamı hər zaman yadda saxlayın. Sizin passiviniz kiminsə balansında bir aktivdir. İnvestisiya yox, spekulyasiya etmək. Sizin hər hansı bir sözləşmədən, adətən satışdan çıxmağınıza görə əldə etdiyiniz gəlir spekulyasiya adlanır. İnvestisiya isə sistemli gəlirdir. Əsasən aylıq əldə etdiyiniz gəlir. Spekulyasiya pis bir şey deyil. Sadəcə onun investisiya ilə səhv salmaq lazım deyil. İnvestisiyanın əsas dəyəri onun stabil gəlirindədir. Bu gəlir vasitəsilə siz işləməyərək rahat yaşaya bilərsiniz. Yeni başlayan investorlar adətən əsaslı təhlil olmadan, yalnız son və ya bir neçə ayın nəticəsinə baxaraq hansısa qiymətli kağızları əldə edirlər. O bunu həmçinin yaxın dostunun və ya əhatəsində olan kiminsə təsiri altında və ya hansısa xəbər və emosiya əsasında qərar verə bilər. Burada həmin kağızlar dəyərindən artıq qiymətə alınması risk yaranır və nəticə olaraq onların qiymətinin düşməsi olur. Bundan qorxan investor tələsik zərərli olsa belə aktivləri satır. Beləliklə panika daha çox itkilərə səbəb olur. Təcrübəli investor daha stabil və çox volatil olmayan səhmləri seçməyə çalışır. Qiymətdə oynama az olduqca proqnozlaşdırmaq daha rahat olur və deməli rahat yatmaq mümkün olacaq. O yaxşı anlayır ki, qısa uğura fokuslanan strategiya çox vaxt zərərli olur və ən uğurlu investisiyalar uzun müddətli olanlardır. Heç bir strategiya yoxdur. İnvestisiya naminə investisiya. Yeni başlayan investorların əsas səhvlərindən biri onların heç bir strategiyaya istifadə etməməsidir. Birjadakı təcrübəsiz investorlar özlərini riskə tam hazır hesab edirlər və hər şeyi birdən qazanmaq istəyirlər. Tez-tez heç bir riski analiz etmədən yüksək gəlirli qiymətli kağızlar alırlar. Nəticə olaraq qiymətli kağızların seçimi çox tez və yalnız gəlir səviyyəsindən görə edilir. Sonra isə investor bütün sərmayəsini itirməyə risk edir. Buna görə, əgər siz uzun müddətli investisiya və qiymətli kağızlardan gəlir planlaşdırırsınızsa, ilk növbədə mütləq müəyyən strategiya hazırlamalısınız. Hansı növ ticarət ilə məşğul olacaqsınız? Hansı tezliklə əməliyyatlar edəcəksiniz? Və qərarları nə əsasında qəbul edəcəksiniz? Başlanğıc üçün siz sadə strategiyalardan istifadə edə bilərsiniz və sonradan qarışıq strategiyalara keçə bilərsiniz. Ən sadələrindən biri itkinin müddəti və məbləği üzərində qurulur. Misal üçün, siz müəyyən məbləği 1 il müddətinə və maksimum 20% itirməyə hazırsınız. Bu zaman siz bu aktivi ya 1 ildən sonra, ya da ki, dəyəri 20% dəyişdikdən sonra satırsınız. Öz investisiya strategiyasını mütləq əlavə sərmayənin tezliyini və mümkün olan xərcləri nəzərə saxlamalısınız. Konkretika mahiyyətin filtridir. O, lazımsız emosiyaları aradan qaldırır. İnvestisiyada emosiyalara yer yoxdur. O, həmçinin sizə sona qədər getmək üçün əlavə motivasiya verir. Yadda saxlayın. Uğursuz investisiya olmur. Siz ya təcrübə qazanırsınız, ya da gəlir əldə edirsiniz. Həyatda ən yaxşı müəllim təcrübədir. Düzdür, biraz baha başa gəlir, amma yaxşı izah edir. Növbəti videoda biz sizinlə yeni başlayan investorların ən çox edilən səhvləri barəsində müzakirəni davam etdirəcəyik. Və hər zaman investisiyanın əsas qanunu yadınızda saxlayın. Risk artdıqca gəlir artır və əlbəttə ki, gəlir artanda risk də artır.
Qiymətli kağızlar üzərində qazanmaq yollarını və hansı riskləri nəzərə saxlanmaq lazım olduğunu bilmək üçün bizim YouTube kanalımıza abunə olun. Fond bazarının ətraflı öyrənmək və aktual məlumatları əldə etmək istəyirsinizsə, Invest Akademiyanın Telegram kanalına abunə olun. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti görüşlərə qədər.